Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Konashenkov bildirib ki, Rusiya tərəfi Rusiya vaxtı ilə saat 10:00-dan etibarən sükut rejimi tətbiq edəcək. General-mayor bildirib ki, mülki əhalinin yaşayış məntəqələrindən təhlükəsiz şəkildə təxliyəsi üçün bugün Moskva vaxtı ilə saat 10:00-dan etibarən sükut rejimi tətbiq edilir və Kiyev, Çernigov, Sumi, Xarkov və Mariupoldan humanitar dəhlizlər açılacaq. Ukraynadakı vəziyyətlə əlaqədar paytaxt Kiyev şəhərində artan təhlükə baxımından orada fəaliyyət göstərən Azərbaycan diplomatları Ukraynanın Lviv şəhərinə köçürülüb. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, müvəqqəti olaraq Lviv şəhərində fəaliyyət göstərəcək diplomatlarımız Ukraynadakı azərbaycanlıların müraciətləri, o cümlədən təxliyə məsələsi ilə bağlı fəaliyyəti davam etdirəcək. Ukrayna Prezidenti Vladimir Zelenski Amerikanın ABC telekanalına müsahibə verib. Müsahibəni şərh edən Rusiya kivləri yazıb ki, Ukrayna Prezidenti Zelenski Kırım və Lugansk Xalq Respublikaları ilə bağlı Rusiya ilə dialoqa hazır olduğunu bildirib. Kreml demişdi ki, Rusiya Federasiyası Ukraynadakı hərbi əməliyyatları 3 şərt daxilində dayandıracaq. Bunlar Kiyevin Kırımı Rusiya ərazisi kimi tanıması, DXR və LXR-in müstəqilliyini tanıması, eyni zamanda istənilən bloklara qoşulmaqdan imtina etməsindən asılıdır. Amerika telekanalına müsahibə verən Zelenski isə bildirmişdi ki, Rusiyadan başqa heç kəs bu iki respublikanın müstəqilliyini tanımır. O demişdi ki, bu ərazilərin necə yaşayacağı ilə bağlı müzakirə edib kompromis tapmaq lazımdır. Zelenski üçün vacib olan Ukraynanın bir hissəsi olmaq istəyən insanların orada necə yaşayacaqlarıdır. Ukrayna prezidenti eyni zamanda Ukraynanın ultimatumlara hazır olmadığını bildirib. O bildirib ki, Vladimir Putin danışığa və dialoga başlamalıdır. Ukrayna-Rusiya müharibəsi başlayandan bugünə kimi Ukraynanı 2 milyondan çox insan tərk edib. Bu barədə məlumatı BMT yayıb. Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının verdiyi məlumata görə Polşaya 1,2 milyon, Macaristana 191 min, Moldovaya 82 min, Slovakiyaya 140 min, Rumıniyaya 82 min, Rusiyaya 99 min, Belarusa 453 və digər Avropa ölkələrinə nə isə 210 mindən çox insan köçüb. Ermənistan yenidən mövqelərimizə atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə martın 7-si saat 18:45-də Rusiya sülh məramları müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Pəpərəvənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bundan başqa martın 8-i saat 7:30-da Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan dövlət sərhədi Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun kilit yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri atəşə tutub. Göyçərayın İcra Hakimiyyətində Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində yoxlamalar başlanılıb. Yoxlamalar İcra Hakimiyyətində yol verilmiş bəzi qanun pozuntuları ilə bağlıdır. Məlumatlara görə artıq bir neçə şəxs dindirilib. Xatırladaq ki, Göyçərayın İcra Hakimiyyətinin başçısı Mehdi Səlimzadə bir neçə gün bundan əvvəl vəzifəsindən azad edilmişdi.
Və sonda martın 9-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 9-11, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında isə hava yağıntılı keçəcək, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxtı, gündüz 0-5 dərəcə şaxtı olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.